3B sinifi konkret mücərrəd isimlər yarışmasına xoş gəldiniz. Xoş gördük. Uşaqlar, yarışmamıza hazırsınız? Bəli. Yaxşı, gəlin indi ilk şagirdləri tanıyaq. Adınızı deyin. Ben Nihat. Nihat, Ben de Minare. Minarə. Nihatla Minarə yarışır. Yaxşı, deyin görək. Ulduz. Konkret. Konkret. Afərin. Minarəni alqışlayaq uşaqlar. Siz adınızı deyin. Nazır. Zəhranurla Nəzrin yarışır. Yaxşı. Xəyal. Mücerret. Eyni anda. İstək. Mücerret. Eyni anda. Kitab. Konkret. Bəli, sən cavab verdin. Alqışlayaq uşaqlar. Siz adınızı deyin. Nurgül. Nurgün və Sami. adı Sərvin. Nurgünlə Sərvin yarışır. Xoşbəxtlik. Mücerret. Afərin. Nurgünü alqışlayaq uşaqlar. Siz adınızı deyin uşaqlar. Benim adım Murat. Murad. Tunar. Tunar. Muradla Tunar yarışır. Yaxşı, kim deyə bilər? Dostluq. Ben Mücerret. Eyni anda. Qorxu. Mücerret. Eyni anda. Kədər. Mücerret. Eyni anda. Pəncərə. Konkret. Eyni anda. Marker. Konkret. Eyni anda. Qələm. Konkret. Eyni anda. Kədər. Mücerret. Afərin. Eyni anda. Azadlıq. Mücerret. Eyni anda. Həsrət. Mücerret. Eyni anda. Ayaqqabı. Konkret. Eyni anda. Dəftər. Konkret. Eyni anda. Qoşun. Mücerret. Mücerret. Hər ikisi səhv cavab verdi. Qoşun konkret olmalı idi. Yaxşı, alqışlayaq. Və həyəcanlanmaması üçün yeni bir sual verək. İnam. Mücerret. Mücerret. Bəli, birinci sən cavab verdin. Çox təəssüf Murad. Murad əyləş. Alqışlayaq uşaqlar. Adınızı deyin. Saday. Rasim. Səday. Rasim. Rasim. Hazırsınız? Bəli. Ümid. Mücerret. Eyni anda. Sevinç. Mücerret. Eyni anda. Gül. Konkret. Konkret. Bəli, birinci sən cavab verdin. Alqışlayaq. Adınızı deyin uşaqlar. Yaralı Firdevs. Firdovsi. İltifat. İltifat. Hazırsınız? Bəli. Yaxşı. Qılınc. Mücerret. Konkret. Konkret. Yaxşı, gəlin başqa sual verək. Kim birinci cavab verdi mənə? Kim? Hər ikisi çaşdı. Fikirlərini konkret, mücərrəd, konkret, mücərrəd demək olmaz. Ya konkret demək lazımdır iltifat, ya mücərrəd demək lazım. Yaxşı, qarışdıranda qəbul olunmur. Ordu Konkret. eyni anda. Əskər Konkret. eyni anda. İntizar Mücerret. mücərrəd olmalıdır. Qaralını alqışlayaq uşaqlar. Firdevsi. Siz adınızı deyin. Bahar. Bahar. Sən? Zəminə? Cəmilə. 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 Cəmilə ilə Bahar yarışır. Yaxşı, kim deyə bilər? Düşüncə. Mücerret. Afərin. Baharı alqışlayaq uşaqlar. Cəmilə ilə yaxın gəlin qızlar. Bir addım da yaxın gəlin. Adlarınızı deyin. Elif. Səni? Damla. Damla. Elif və Damla yarışır. Kim deyə bilər? Uğur. Konkret. Konkret. Kim cavab verdi mənim? Uğura mücərrəd demək lazım idi. Hər ikisi səhv cavab verdi. Yaxşı, başqa bir sual verək. Günəş. Konkret. Eyni anda. Stol. Konkret. Konkret. Kim birinci cavab verdi? Hər ikisi yoxsa hər ikisi cavab verdi. Yaxşı. Başqa bir sual verəm. Vicdan. Konkret. Sən birinci cavab verdin. Alqışlayaq uşaqlar. Siz adınızı deyin. Zeynep. Zeynəb, Dəniz. Hazırsınız? Bəli. Yaxşı. Necə? Səhv cavab verdilər. Səhv cavab verdilər. Yaxınlaşın uşaqlar hər ikiniz. Bayaqki uşaqlar yaxınlaşsın. Elif. Hə, gəlin. Suala səhv cavab. Müəllim, mən çəkiliş elədiyimə görə siz diqqətlə baxın, səhv olanda düzəldək. Siz suala səhv cavab verdiyiniz üçün təkrar sual verirəm. Əgər yenə səhv cavab versiniz, artıq hər ikiniz oturursunuz. Yaxşı, kim deyə bilər? Ağac. Konkret. Düzdür. Səbir. Konkret. Mücerret. Mücərrəd olmalıdır. Hər ikisi konkret dediyinə görə hər ikisini alqışlayırıq və otururlar. Hər ikiniz oturun uşaqlar. Suala 3 dəfə səhv cavab verənlərin hər ikisi oturur. Yaxşı, siz adınızı dediniz? Zeynəb. Zeynəb, Dəniz. Hazırsınız? Bəli. Kim deyə bilər? Ədalət. Mücerret. Bəli, birinci sən cavab verdin, alqışlayaq. Siz uşaqlar adınızı deyin. Benim adım Asef. Şəhla. Asəflə Şəhla yarışır. Yaxşı, qəzəb. Mücərrət. Eyni anda. Qəm. Mücərrət. Eyni anda. Cəsarət. Mücərrət. Kim birinci cavab verdi? Eyni anda oldu. Eyni anda oldu. Qəzəb. Mücərrət. Eyni anda. Həyəcan. Mücərrət. Eyni anda. Bayraq. Konkret. Eyni anda. Ayaqqabı. Konkret. Eyni anda. Azadlıq. Konkret. Mücərrət. Konkret dedi, amma azadlıq mücərrət olmalıdır. Sən qalib gəldin. Alqışlar uşaqlar. Yaxşı, uşaqlar siz adınızı bir daha deyin. Minarə. Adın nə? Dərya, Minarə. Minarə. Dərya ilə Minarə yarışır. Xatirə. Mücərrət. Mücərrət. Bəli, kim birinci cavab? Dərya birinci cavab verdi. Alqışlar uşaqlar. Siz adınızı bir daha deyin. Nurgünlə Nəzrin yarışır. Pislik. Mücərrət. Mücərrət. Mücərrət deyən kim idi? Nurgün idi. Nurgünü alqışlayaq uşaqlar. Pislik mücərrət idi. Yaxşı. Uşaqlar siz adınızı deyin. Rasim. Tunarla Rasim yarışır. Yaxşı. Kağız. Konkret. Konkret. Birinci sən cavab verdin. Alqışlayaq uşaqlar. Ürəklə alqışlayaq. Bəli. Yarışımız davam eləyir. Firdovsi. Bahar yarışır. Qələmyonan. Konkret. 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 Hər ikisi cavab verdi. Uşaqlar, qarışdırmaq olmaz. Ya mücərrət demək lazımdır, ya konkret. İkisini də birdən demək olmaz. Yaxşı? Yaxşı. Başqa söz soruşuram. İntizar. Mücərrət. Mücərrət. Eyni anda. Birinci mən dedim. Birinci mən. Eyni anda dediniz. Eyni anda dediniz. Yaxşı. Şüşə. Konkret. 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 Bir dəfə. Firdevsi çalışdı. Eyni anda dediniz. Bir dəfə təkrarlayın uşaqlar. Dalbadal deməyə ehtiyac yoxdur. Yaxşı? Yaxşı. Telefon. Konkret. Konkret. Eyni anda. Mən ikimiz də dedik. Eyni anda dediniz. Hər ikiniz eyni anda. Mən sizin üzünüzə baxıram, eyni anda dediniz. Qapı. Mücərrət. Konkret. Konkret. Mən dedim. Mücərrət kim dedi? Mən dedim. Sən mücərrət dedin. Mücərrət. Hamı gördü. Firdevsi Mücərrət. Yaxşı, Bahar qalib gəlir. Konkret dedim. Uşaqlar, bu uşaqları bir də yarışdırırıq. Amma bir addım dala durursunuz. Bir addım dala durursunuz. Dala dur. Yaxşı. Bir daha sizi yarışdırıram. Fikriniz məndə olur. Pozan, Konkret. qələm, Konkret. pislik. Konkret. Yox, mücərrət. Hər ikisi səhv cavab verdi. Hər ikiniz konkret dedi, sonra mücərrədə keçdiniz. Bir daha təkrarlansa hər ikiniz oturasınız. Ona görə diqqətli oluruq. Yaxşı. Məktəb. Konkret. Konkret. Bağça. Konkret. Eyni anda. İnsan. Konkret. Düzdür. Daha sonra qüssə. Konkret. Mücərrət. Mücərrət. Mən dedim. Konkret dedin, sonra mücərrət Mən dəyişdin. mücərrət dedim. Bəli, Bahar qalib gəlir. Alqışlayaq uşaqlar. Əvvəlcə konkret dedi Firdovsi, sonra isə mücərrədə keçdi. Belə qəbul olunmur. Davam edirik uşaqlar, qızlar adınızı deyin. Dərya. Zeynəblə Dərya yarışır. Çanta. Konkret. Konkret. Sən birinci cavab verdin. Alqışlayaq uşaqlar. Yaxşı. Nurgünlə Ayşə. Asəf yarışır. Yaxşı. Pozan. Konkret. Eyni anda. Plastilin. Konkret. Eyni anda. Şkaf. Konkret. Eyni anda. Yaxşı. Kağız. Konkret. Eyni anda. Nifrət. Konkret. Mücərrət. Mücərrət olmalıydı. Nurgünü alqışlayaq uşaqlar. Bir də adınızı deyirsiniz. Bahar. Tunar. Tunar. Hazırsınız? Bəli. Yaxşı. Silgi. Konkret. Eyni anda. Lövhə. Konkret. Eyni anda. Ümid. Mücərrət. Eyni anda. Nifrət. Mücərrət. Mücərrət. Bəli, birinci Tunar qalib gəlir. Tunar dedi, çox təəssüf Bahar. Artıq finalçımızın biri hazırdır. Finalçımız Tunardır. Görək Nurgünlə Zeynəb. Zeynəbin yarışından kim qalib gələcək? Yaxşı. Lampa. Konkret. Eyni anda. Vicdan. Mücərrət. Eyni anda. Divar. Mücərrət. Konkret. Divara nə demək lazım idi? Konkret. Konkret. Nurgün qalib gəlir. Alqışlayaq Nurgünü. Zeynəb, sən üçüncü yerə çıxdın, sən gözləyirsən. Gəlin görün, sən burada gözləyirsən, burada durursan, gözləyirsən. Finalçılarımız isə Tunarla Nurgündür və sizə final sualı verəcəm. İnam. Mücərrət. Eyni anda nifrət, Mücərrət. dostluq. Mücərrət. Birinci Nurgün cavab verdi. Nurgünü alqışlayaq uşaqlar. Bugünkü konkret müzərrət isimlər yarışmasının qalibi Nurgün oldu. Nurgünü alqışlayırıq. İkinci yerə Tunar çıxdı. Tunarı da alqışlayırıq. Üçüncü yerə Zeynəb çıxdı. Zeynəbi də alqışlayırıq. Və bizi belə gözəl öyrətdiyinə görə bir də Gülnara müəlliməmizi alqışlayırıq. Sağ olun uşaqlar.